hazırda ermənilərin girovunda qalan Göyçə mahalı haqqında danışacağıq. Tarix boyu aborigen türk tayfalarının yaşadığı Göyçə mahalında 8-ci əsrin əvvəllərindən başlayaraq Qaradəniz bölgəsində yaşayan türk mənşəli tayfaların axını və məskunlaşması prosesi başlayıb. Türklərin bu etnik köç prosesi 11-ci-12-ci əsrlərə qədər davam edib. Oğuz türklərinin böyük tarixi və ədəbi ensiklopediyası olan Kitab-ı Dədə Qorqud dastanında Göyçə mahalı haqqında geniş məlumatlar verilir. Bu bölgə Oğuz türklərinin vətəni kimi təsvir olunur. Göyçə mahalı ərazisi türk mənşəli sazilərin, sonra salari və Vadilərin, Səlcuq İmperiyasının, Atabəylər, Hülaki, nəhayət 15-ci əsrdə Qaraqoyunlu, sonralar Ağqoyunlu dövlətləri və Səfəvi dövlətinin tərkibində olub. 18-ci əsrdə Azərbaycan Səfəvi dövlətinin süqutundan sonra bu bölgə Əfşarlar İmperiyasının hüdudları daxilində Azərbaycan inzibati ərazisinin tərkibinə keçdi. Nadir Şahın ölümündən sonra Göyçə mahalı çevrəsində İrəvan xanlığı yarandı. 1747-1828-ci illərdə İrəvan xanlığının tərkibinə daxil edilən bu geniş ərazi Rusiyaya müharibə ilə birləşdirilənə qədər İrəvan xanlığının, sonralar isə İrəvan quberniyasının tərkibində qaldı. Rusiya-İran müharibəsi nəticəsində 1828-ci il fevralın 10-da imzalanan Türkmənçay sülh müqaviləsinə əsasən İrəvan xanlığı Rusiyanın tərkibinə daxil edildi. Çar 1. Nikolayın 1828-ci il martın 21-də verdiyi fərmana görə İrəvan və Naxçıvan xanlıqları ləğv edildi, Azərbaycanın qədim və tarixi torpaqlarında yeni inzibati bölgə, Erməni vilayəti yaradıldı. Rus tarixçi statistiki İvan Şopen tərəfindən 1828-ci ilin aprelindən 1832-ci ilin mayına qədər erməni vilayətində kameral siyahıya alma həyata keçirilib. Bu siyahıya almanın nəticələrinə əsasən 19-cu əsrin 30-cu illərinə doğru Göyçə mahalında mövcud olan 59 kənddən 36-sında yaşayış olub. 1826-1828-ci illər Rusiya-İran və 1828-1829-cu illər Rusiya-Türkiyə müharibələri nəticəsində Göyçə mahalında 67 kənd dağıdılır və əhalisi didərgin salınır. 19 kəndin adı isə unudulub. Dağılan kəndlərin adları belədir: Buğda Təpə, Hacı Mumuxan, Allahverdi bəy, Üçtəpə, Kərimkənd, Yuxarı Altuntaxt, Aşağı Altuntaxt, Dəmirçi Poğoz, Əyricə, Attaş, Axsaq Tovuz, Kərvansara, Qasımbaşı, Mədinə, Baş Gözəldərə, Xancıqazoğlu, Qızıl Kilsə, Böyük Ağa, Ağ Kilsə, Göyçə, Sultan Əli, Sətənağac, Kərimkənd, Dəli Harutyun, Qəməsar. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqda Göyçə mahalı tarixi Azərbaycan torpağı kimi onun tərkibində olub. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətini işğal edən yeni Rus Bolşevik İmperiyası Azərbaycan ərazisi olan Göyçə mahalı ilə birlikdə Zəngəzur, Şərur, Dərələyəz mahallarını, eləcə də Dilican ərazisini qanunsuz şəkildə Ermənistana verdi. Sovet hakimiyyəti illərində Ermənistan SSR rayonlaşdırılarkən Göyçə mahalı süni sürətdə Çəmbərəş rayonu, indiki Krasnoselsk, Keçər rayonu, indiki Vardeniz, Aşağı Qaranlıq rayonu, indiki Marutini, Kəvər rayonu, indiki Kamo, inzibati rayon arasında bölündü. Cənubdan Ağlağan təpəsi, Dəlik, Çənlibel dağları, Səlim Gədiyi, şimalda isə Murğuz, Şahtaq silsiləsi ilə əhatə olunan Göyçə mahalı çox qədim zamanlardan bəri el şairləri, dağları, bulaqları ilə uzaq keçmişdən bu günə kimi Oğuz türklərinin daş yaddaşı idi. Göyçə göl ətrafında yerləşən mahal Qərbi Azərbaycanda 1988-ci ilə qədər Azərbaycanlıların yığcam yaşadığı ərazilərdən əsası sayılırdı. Rus işğalından sonra məkirli siyasətini davam etdirən ermənilər Göyçə gölünün adını dəyişdirib Sevank qoydular. Göyçə gölünün Sevan adlandırılması isə 1930-cu ilə aiddir. Sevan gölü Qafqaz regionunda ən böyük su hövzəsi, Avrasiyanın ən böyük şirin sulu yüksək dağ göllərindən biridir. Dəniz səviyyəsindən 1900 metr yüksəklikdə yerləşən Göyçə gölü nəinki Qərbi Azərbaycanda, Cənubi Qafqazda, ümumən Qafqazda, eləcə də dünyada tektonik mənşəli yüksək dağ gölləri sırasında təmiz su ehtiyatına görə fərqlənir və Qafqazın incisi hesab edilir. Beləliklə, Göyçə mahalı İrəvan xanlığının şimal hissəsini əhatə etməklə həm ərazisinə, həm də əhalisinin sayına görə xanlığın ən böyük mahalı hesab edilirdi. Nəhayət, 1988-ci ildə Azərbaycanın Qarabağ bölgəsində baş qaldırmış erməni separatizminə etiraz əlaməti olaraq Göyçə mahalında da etiraz mitingləri başladı. Ayağa qalxan əhali öz haqqını tələb edir, doğma yurd yuvasını tərk etmək istəmirdi. Lakin ermənilər havadarlarının köməyi ilə istəyinə çatdı və yerli əhalini bu mahaldan pərəmpərən saldı. 35 ildir yurd əsrəti
ilə yaşayan göyçəlilər indi ata ocağına yenidən qayıdacaqları günü səbirsizliklə gözləyirlər.